Göründüğü gibi bugün ben Bakı şehrindeyim. Bakı şehrinde Kösalar kendinde çok sayılı ziyalılar yaşayır. Ve gelişimde de onları yada salmak istedim. Onları gördüğü işlerle, gördüğü kazandığı uğurlarla yakından sizi tanış edeceğim. Ve bu şehirde çok sayılı bizim ev olanlarımız artık meskunlaşıblar. Azerbaycan, Bakı onlar için necə deyirlər, doğmalaşıb və onlar bütün ömürlərini, həyatlarını Azərbaycana bağlayıblar. Bakı şəhərində 100-dən artıq Kösalar ailəsi yaşayır. Bunların içərisində alim, mühəndis, həkim, müəllim, polis, hərbiçi, iqtisadçı, iş adamı vs. vardır. İmkan dairəsində Allah Taala nəsib edərsə, onların hər bir haqqında ayrıca məlumat toplayıb, sənədli film şəklində Kösalar əhalisinə və eləcə də bu kəndə maraq göstərən hər bir kəsə təqdim edəcəyik inşallah. Sen verdin. Bak böyle. Hoş gördük bir daha. Hoş gördük. Bu sizin işinizdir. Evet. Ne kadar vakti burada çalışırsınız? Deməli, ben 1970-ci ildən Azərbaycan Xalq Təsərrüfatı İnstitutunda müəllim işləyirəm. Artık bir ilə yaxındır ki, bu kafedrədə müdür vəzifəsində işləyirəm. Kafedra informatika kafedrası Azərbaycan Dövlət İqtisad Universitetinin temel kafedralarından biridir. Yani tüm ixtisaslarda bu fənnin tədris olunur ve onun başka da bizim ixtisas gruplarımız, ixtisas fakültemiz var. Orada da biz çok sayılı fənlərdən ders deyirik. Mesela 21 adda biz ders deyirik. 21 adda fənnən də mühazir okuyur. Təkcə bakalavrdır. 7-8 fən də magistraturada dərs deyir. Kollektivimizin 27 nəfər üzvü var. Onların içində 3 nəfər professordur. Deməli, 5 nəfər baş müəllimi qalanı doçentdir. Bizim kənddən sizdən başqa burada çalışan insanlar kimsə? Azərbaycan Dövlət İqtisad Universitetində bizim kənddən Bərçxan müəllim işləyib. Qasım müəllim burada işləyibdi. Sonra Aslan müəllim işləyibdi. Onlar hansı vəzifədə çalışırlar? Onlar da, deməli, Bərçxan müəllim dediyim kimi kafedra müdürlüyündən prorektor və rektorun müşavir vəzifələrinə qədər yüksək vəzifələrdə çalışıb uzun illər. Qasım müəllim statistika kafedrasında müdür çalışır, işləyirdi. Sonra Aslan müəllim statistika kafedrasının doçenti olubdur. Mən də dediyim kimi informatika kafedrasının doçentiyim. Sonra Bərçxan müəllimin qızı Sevinç xanım burada menecment kafedrasının professorudur. Bir də Məmmədin bizim Məmməd Bərçxan müəllim kiçik qardaşının kızı Nəzakət
Masport Şut Kafedrası'nda mermilmiştir. Evet. Mezunlarınızdan tanınmış insanlar Azerbaycan'a az ki halk arasında tanınmış insanlardan kimler var? Kimler yetiştirdi bu mektep? Çoktur. İktisat, Azerbaycan Devlet İktisat Üniversitesi öyle üniversitesi ki onun mezunları devlet aparatında sonra hükümet idarelerinde, nazirliklerde yüksek vazifelerde işliyorlar. İnanın ki hiçbir üniversite devlet aparatına, hükümet idarelerine bu üniversite kadar kadr vermiyor. Deməli, rəhbər işçilərin böyük əksəriyyəti Azərbaycan Dövlət İqtisad Universitetinin yetirmələridir. Onların içərisində iqtisadçı işləyən də var, qeyri-iqtisadi deməli, profildə işləyən nazirlər də var, nazir müavinlər var, idarə rəhbərlər var. Ondan başqa da Respublikanın bütün deməli, işgüzar sferasında, kommersiya sferasında, sonra hətta vergi, gömrük bu xidmətlərin hamısında böyük əksəriyyəti bizim universitetin məzunlarıdır. Bir qismi isə hüquqşünaslardır, bir qismi deyək ki, texniki universitetin məzunlarıdır. Yəni o spesifikadan asılı olaraq onlar da iştirak edir, amma əksəriyyət harcısı 70-75% bizim məzunlarımızdır. Mənim sualım sizə odur ki, İsa müəllim haqqında kollektivin fikrini bilmək istəyik ki, burada İsa müəllim kollektiv tərəfindən necə qiymətləndirilir, necə onu tanıyırsınız? Azərbaycan Dövlət İqtisad Universitetinin informat kafedrasının dosenti Eldar Hüseynov. İsa müəllimi mən 1977-ci ildən tanıyıram və sonraki illərdə bizim münasibətlərimiz çox yaxınlaşdı. 79-80-ci illərdə İsa müəllimlə tarihlə gətirdik ki, biz eyni bir institutda, yəni Azərbaycan Milli Elmlər Akademiyasının kibernetik institutunda alimlik dərəcəsi almaq üçün min imtihanlarında bir yer qoyduq. O zaman İsa müəllimlə bizim kontaktlarımız daha isti oldu və mən İsa müəllimin biliyi ilə, bacarığı ilə, savadı ilə o vaxtlardan tanış oldum. Belə ki, İsa müəllim nəinki kibernetik sahəsində, ümumiyyətlə bütün elmin müxtəlif sahələrində geniş biliyə malik olan bir insan kimi tanıdım. Daha sonra bunun çox müşahidə etdim və şahid oldum. İsa müəllimin sonralar 1989-cu ildə mən Azərbaycan Dövlət İqtisad Universitetinin informatik kafedrasına gələn zaman İsa müəllimin bu kafedrədə dosent olduğunu gördüm və onunla həmkar olmaq, yəni bir yerdə işləmək işinə başladım. O zamandan indiyənə qədər, yəni 79-cu ildən indiyənə qədər bu kafedrədə, nəinki kafedrədə, hətta Azərbaycan Dövlət İqtisad Universitetində İsa müəllim kimi böyük biliyə malik olan, öz sahəsini yaxşı bilən az insanlar tanıyır. Bununla bərabər İslam əlində biz həm də nəinki elm sahəsində, həm də məişətdə, Bakı şəhərinin müxtəlif yerlərində, müxtəlif tədbirlərdə oldu və bu tədbirlərdə olan zaman İslam əlimin böyük bir rəyə malik olduğunu, böyük bir insan olduğunu şahid oldu. Belə ki, İslam əlim kibernetikə sahəsində, Azərbaycan dilçiliyi sahəsində, ümumiyyətlə, dünya bakış sahəsində çox mütərəqqi və mükəmməl elmliyə, dərin biliyə malik olan bir alim kimi tanınır. Belə ki, İsa müəllimin çox sayılı monoqrafiyalar vardır və bu monoqrafiyalar İsa müəllimin elmin müxtəlif sahələrinə həsr etdiyi görünür. Monoqrafiyaların adlarını sadalamaq da olar, lakin bunun üçün vaxtınızı almaq istəmirəm. Xüsusilə demək istəyirəm ki, İsa müəllim dünyanın dərkini, obyektiv gerçəkliyin dərk olunmasının kibernetik üsulları sahəsində çox ciddi elmi araşdırmalara, məqalələrə malikdir. İsa müəllim Azərbaycan alimləri sırasında öz adını yazmış, Azərbaycan Elmlər Akademiyasının bir çox məqalələrini İsa müəllim tərəfindən yazılmış və o, Azərbaycan elm aləmində özünün dəstəkli olan bir alimə çevrilmişdir. Çox düşünürəm ki, İsa müəllim Azərbaycan elm aləmində, Azərbaycan tarixində klasik bir şəxsiyyətdir və bunu onun həm el oğullarına, həm də bütün Azərbaycan xalqına demək istəyirəm ki, İsa müəllim elmi biliyi ilə bərabər həm də gözəl bir insandır. Şair təbiətli bir insandır. Geniş qəlbi var, geniş ürəyi var. İnsanların qayğısına qalan, insanların qədrini bilən, qayğıkeş, həm də zəhmətkeş bir insandır. İsa müəllim uzun müəllim, Azərbaycan Dövlət İqtisad Universitetinin informatika kafedrasının dosent işləməsinə baxmayaraq,
O daim olarak özünün yaradıcılığı ilə, elmi monografiyaları ilə Azərbaycan alimləri içərisində öz bəst xətti olan, öz adı olan, öz soyadı olan bir alimdir. Bunu onun monografiyalarından yenə qeyd etmək olar. İsa müəllimin son zamanlar elmi tədqiqat istiqamətində işində apardığı tədqiqat istiqaməti, dünyanın dərki istiqamətində kibernetik yanaşmalar, qeyri-səbəb məntiqin üsulları və araşdırmaları onu göstərir ki, İsa müəllim dünya miqyaslı şöhrətli bir alim ola bilər. Və bu da belədir. İsa müəllim son zamanlar qeyri-səbəb məntiqə aid çoxlu elmi məqalələr yazmış və bununla da Rafiq Əliyev kimi və yaxud bizim Lütfüzadə, Amerikada yaşayan alimimiz Lütfüzadə kimi onun məktəbini yetişməsi kimi qeyd etmək olar. İsa müəllimin elmi fəaliyyəti ilə bərabər gözəl ailə başçısıdır. Onun evlatlarına, nəvələrinə olan sevgisi daim biz kollektivdə hiss edirik. İsa müəllim həm də torpaqla, vətənlə, kəndiylə, eliylə, obasıyla yanan bir adamdır. Biz burada dəfələrlə kollektiv şahid olmuşduq İsa müəllim. Çox yanıqlı, çox ürəkdən, çox belə mehriban şəkildə özünün, yaşadığı rayonun, kəndin, Elin obanın adət-ənənələri, onun dil ləhcəsi, dilin formalaşması, türkçülüyün əsası, türklərin, qədim türklərin obaları haqqında çoxlu məlumatlar vermişdir. Belə başa düşürəm ki, İsa müəllim təkcə Azərbaycanı yox, həm də türk xalqının böyük oğlu, böyük alimidir. Mən istəyərdim ki, başqa bir cəhətdə qeyd edim ki, İsa müəllim torpağa bağlı olan bir insandır. Yəni o torpağı, vətəni sevən bir insandır və həmişə onun qədrini biləndir. Bunun çoxlu şeylərini görməyəm, çox təəssüflər olsun şeylərini mən burada deyə bilməyəcəm, yaxşı olar ki, onun şeylərini də bir öz dilindən eşiləsiniz. İsa müəllimin şeyləri vətən haqqında, torpaq haqqında, sevgi, məhəbbat haqqında, ilahi ruh haqqında olan gözəl şeylər vardır. Təəssüflər olsun ki, İsa müəllim çox tərəzzüklü qədər bu şeylər kitablarını çap etdirmir, yalnız elmi monografiyalarını yazır. Monografiyalardan birini xüsus qeyd etmək istəyirəm, dil, vətən, vətəndaş, yaddaş. Böyük bir monografik əsərdir. Demək olar ki, İlmlər Akademiyasında, Azərbaycanın ilm aləmində səs salmış bir əsərdir. Bu əsərdə o, türk dilinin, Azərbaycan əlifbasının, türk əlifbasının qədim mifologiyasını araşdırmış və bu mifologiya haqqında geniş təhlillər vermiş. İsa müəllim ona monografiyasında həm də dilçi alimlər böyük fikirlər söyləmişdir. Beləliklə, xülasələr onu demək istəyirəm ki, İsa müəllim dəyərli bir ziyalıdır, böyük bir alimdir və o Azərbaycanımızın elm aləmində öz dəstəkli olan, böyük yazıları olan bir alimdir. Onunla fəxr etmə dəyər və istəyirəm ki, onun elm obasını insanlar da bilsin ki, İsa müəllim Azərbaycan tarixində, Azərbaycan elmində qalacaq bir şəxsiyyətdir. Biz onunla fəxr edirik. Fəxr edir ki, o bizim kafedramızın müdürüdür və bizim kafedramı rəis dəyi kimi idarə edir. İsrafil Zadə Zərifəli Farmasiya Kadirasından başlamadan İsa müəllimin uzun illər müddət ki, İsa müəllimi mən çalışıram. Bu illər ərzində İsa müəllim çox güzəl qayıtkeşlə yanaşır. Çox böyük alimdir. Biz də belə bir insana çox vurul. Aslında bu kafedir olsa tapdırırlar, telefonu verir. Allah ona can sağ olasın. Bəli, həmişə biz Kösolay kəndinin cəmaatı fəxr edirik ki, Borçalda bir balaca kənd olmağımıza baxmayaraq, o kənd çox sayda ziyalı yetişdirir. İş adamları, başqa-başqa sahələrdə uğur qazanmış insanlar o kənddən çıxıb və kəndin adını dünyada tanıdıb və uğurlar qazanırlar. Elə insanlardan biri də bizi fəxr etdiyimiz İsa Musayevdir, mən bugün onun ailəsində qonağam və mən istəyərdim ki, o özü öz haqqında danışa nə təhrib. Gəlib bugünə çatıb və bu uğurları necə qazanıb, bizim üçün hamı üçün maraqlıdır ki, özü danışsın. İsa müəllim, baş edirəm, özü haqqında danışın, doğum gününüzdən tutmuş, keçənci ildə dünyaya gəlibsiniz, hansı təhsil ocaqlarına bitirmişsiniz, bax bir ətrafdan. Mən 1947-ci il noyabrın 2-sində nədən olmuşam. Və Karaskop üzrə əqrəbdir. 1954-cü ildə birinci sinifə, 1965-ci ildə isə universitetin birinci kursuna. Məktəb dediniz, müəllimlərdən kimləri xatırlayırsınız? Müəllimlərim, Nərvan müəllim, Təhmət müəllim, Dursun müəllim, bu günlərim həyatımda Hətəm müəllim, Nurəddin müəllim,
hayatımda en dərli iz koymuş müəllimlerimdir ve onlara dərli teşekkür ederim. Tursun müəllim hayatını değişir, dünyasını değişir. Ona Allah'tan bir rahmet diliyorum. Kalanları ise sağ olana da can sağlıklar diliyorum. Mən orta məktəbi Arxılı kəndində davam etdirmişəm. Orada Mustafa müəllim, Çalan müəllim, Adlı müəllimlər mənə dərs deyib, Məhbət müəllim dərs deyib. Onların da ruhunun qarşısında baş əyirəm, təşəkkür edirəm. Sonra 65-ci ildə orta məktəbi əla attestatla bitirib, Azərbaycan Dövlət Universitetinin birinci kursuna daxil olmuşam. İqtisadi informasiyanın maşınla işlənməsini təşkili ixtisas üzrə. İndi o ixtisas informatika adlanır. 5 illik əla təhsildən sonra məni İqtisadi Kibernetika kafedrasında assistent vəzifəsinə dəvət ediblər. Və 1982-ci ildə İqtisadi Sistemlərin Optimal Fəaliyyəti məsələləri üzrə namizədlik disertasiyası müdafiə edib. İqtisad elmləri namizədi adı almışam. Hal-hazırda Azərbaycan Dövlət İqtisad Universitetinin informatika kafedrasında kafedra müdürü vəzifəsində işləyir. Bu müddət ərzində 45-dən çox elm əsər çap etdirmişəm. O cümlədən 16 kitab müəllifiyəm ki, bunların da 8-i elmi monografiyadır. Bu monografiyalar içərisində mən asosiologiya adlı bir elmi istiqamətin müəllifiyəm və bu istiqamət dünyada ilk dəfə mənim tərəfimdən işlənmişdir. Xatırladıram ki, bizə baxan tanışaçılara bu kitabların hamısını İslam müəllim yazıb, hələ burada olmayan kitablar da var. Söhbətimizdə özü xatırladı ki, 16 kitab müəllifidir və çoxlu sayda başqa əsərləri var. Bağışlayın, devam edin söhbətimizə. Məni daim belə bir məsələ cəlb etmişdir ki, elmdə sənət və sənətdə elm məsələləri. Bu, hər ikisinin bir-birinə qoşa qanat kimi deməli, dayaq olması, bunlardan çıxan nəticələr, bir-birinə kömək məsələləri məni daim maraqlandırmışdır. 1995-ci ildə nəşr etdirdiyim Dil, Yaddaş, Vətən, Vətəndaş adlı kitabda kibernetika və informatikanın son nailiyyətlərinin Türk fəlsəfəsinə, dünya görüşünə, mifoloji deməli, materiallara tətbiqi nəticəsində çox qaranlıq mətləblərin üzərinə işıq salmaq mümkün olmuşdur. Və bu sahədə mənim tədqiqatlarımın nəticələrindən istifadə edərək müxtəlif elm sahələrində deməli, doktorluq dissertasiyalarında və digər elmi deməli, tədqiqatlarda mənim tədqiqatlarımın nəticələrindən istifadə edilmişdir və müsbət nəticələr əldə edilmişdir. İş burasındadır ki, bu kompüterlə İnsan arasında assosiasiya körpüsü yaratmaqla insan necə düşünür və kompüterdə bu məsələlər necə həll edilir? Elə bil ki, kompüterdə bizə məlum olan riyazi düsturlar, alqoritmlər, qaydalar, prinsiplər və s. Deməli, insan üzərinə köçürüldükdə məlum olur ki, məsələ deyək ki, insan yaddaşı necə təşkil olunur, insanın dili necə meydana çıxılır. Bu, insan modelindən isə xalqın modelinə keçib baş verir. Bilirsiniz, insanın, bəşəriyyətin, o cümlədən türklərin həyatı, düşüncəsi, fəlsəfəsi filan, bunlar onun mifologiyasında, onun folklorunda, onun söz yaradıcılığında daha etibarlı qorunur. Nəinki, məsələn, deyək ki, maddi mədəniyyət tarixi abidələrində. Çünki maddi mədəniyyət abidələri, qalalar, qəbristanlıqlar filan müxtəlif səbəblərdən deformasiya uğraya bilir, məhv ola bilir, dəyişikliyə uğraya bilir. Lakin söz, deyim, fikir, atalar sözləri, qarışlar, alqışlar və s. folklor nümunələri min illiklərin
düşüncəsini olduğu kimi yadını saxlaya bilir. Mən bu sahədə çoxlu deməli məsələlərə baxmışam. O cümlədən də Kösalar toponiminin araşdırmışam və orada deməli söhbət orada ondan ibarətdir ki, hərə bir cürə Kösaları Kösa sözü ilə əlaqələndirən var, Kisal sözü ilə əlaqələndirən var. Lakin bunların heç biri ciddi tənqidə dözmür. Məsələn, burasındadır ki, Kösalar Kosoklar adlı bir tayfanın adı ilə bağlıdır. Bunlar Qıpçaq tayfalarıdır və bunların bayrağında ucları bir yerə olan, ucları bir yerə doğru olan oxlar bu şəkildə ucları bir yerə olan oxlar təsvir edilmişdir. Həmin bu oxlara kos oklar deyilir, yəni yığılmış oklar. Bu ox həm bu ox mənasında işlənir, həm də türk dilində ordu bölgüsü bölməsinə ox deyilir. Müəyyən deyək ki, ordu dəstəsinə, döyüşçü dəstəsinə ox deyilir. Bu oxların ucları bir yerə birləşdiyindən onlara uc ox deyilir. Ocaq sözü oradandır. Dilimizdəki kösök sözü də, kösök sözü də deməli həmin o burdandır. Beləliklə, kosoklar yığılmış nəsillər, tayfalar yaxud da insan birliklərindən ibarətdir. Bunlar nədən ibarətdir bunların işi? Kosoklar demək bir-biri ilə müəyyən bir gizli məsələdə sövdələşərkən, danışarkən o birisinə qarşı bir ox qoyur. Həmin ox deməli əgər o qarşı tərəf həmin oxu nə demək olduğunu bilirsə, o da ona qarşı bir ox qoyur. Beləliklə, onların arasında deməli münasibət, fikir başlanır. O fikirdə isə, o söhbətdə isə başqa kənar adam iştirak etmir. Sonra... Yəni, mən sizin fikirinizi bilirəm, gözəl. Bəli. Kösalar, yəni belə bir gözəl bir onun elə bir ki, simvol. Mümkündür, mümkündür. Əsl yerindədir, hər oxda bir dənə hərf var, kösalar. Və bu da birlik kimi bir simvol. Tamamilə doğru. Bu kösalar çox döyüşkən tayfadır. Və geri gəlmişkən deyim ki, dünyada hər mədəniyyətinin yaradıcısı olan türkülərin içərisində xüsusi döyüş üsulu Kösok tayfalarına aiddir. Türklər üç boydan ibarətdir döyüşdə. Turuk orta qoşundur, Bozok sağ qoşundur, Uçuk sol qoşundur. Turuklar əli yalın döyüşürlər. Onlar az saylıdır, amma güclü pəhlivanlardan ibarətdir. Bozoklar və Uçoklar cinahlarda gizlənirlər, Turuklar özünü düşmənə göstərir və əli yalın döyüşə geri çəkilir və Bozoklar və Uçokların mühasirəsinə düşmən o mühasirəyə düşür. Bax, buna Turuk döyüş üsulu deyilir. Türk sözü həmin o Turuk sözündən əmələ gəlmişdir və bu inatkar, dönməz, ondan sonra hiləcər olmayan birbaşa döyüşən dəstənin adıdır. Bozoklar və Uçoklar isə, yenə də deyirəm, Bozoklar gün çıxan tərəfi, Uçoklar gün batan tərəfi ifadə edən sağ-sol qanatlardır. Bunun içərisində isə, bax, bu döyüş üsulu içərisində Kosokların döyüş üsulu daha maraqlıdır. Bu partizan döyüşlərində istifadə edilirdi bu yaxınlara qədər. Deməli, bunlar müəyyən bir döyüş planı hazırlayarkən, bax, bu yığılmış oxlardan istifadə edirlər. Razılığa gəlirlər və müəyyən məqamda, müəyyən yerdə peyda olurlar, o döyüşü həyata keçirirlər və anil olaraq da dağılırlar.
Hər bir tərəfə onlar deməli dağılıb gedirlər. Bax, bu döyüş üsulundan Kosov döyüşləri deyilir. Kosovlar Borçalıda geniş yayılıblar. Azərbaycanda Qazax rayonu, Qazaxlar, Qoçaqlar, Qaçaqlar, bütün bunlar bir kökdən olan sözlərdir. Və oradan Azərbaycanın Qarabağ bölgəsinə, Azərbaycanın hətta Lənkəran, sonra İrana və Türkiyəyə yayılıblar. Yəni Kosovlar tayfaları deməli bu şəkildə Qərbi Azərbaycanda, o cümlədən Borçalıda, indiki Ermənistan ərazisində, Azərbaycanın Qazax bölgəsində deməli yayılmış, məskunlaşmış qədim türk tayfalarından biridir. Xoş gördüm. Deməli Kosovlar kəndinin tarixi haqqında fikirlər ayrı-ayrıdır. Və sizin də fikrinizi bilmək istəyirəm ki, yəni sizin təsəvvürünüz, kənd nə vaxt yaranıb, kənd nə kim gəlib? Bax, o varaqlıdır. Yəni sizin fikriniz var. Aydındır. Ümumiyyətlə, kənd şəklində tarixini dəqiq təyin etmək həm asan, həm çətindir. Çünki Kosovlar bir el olaraq, bir toplum olaraq çox qədimdir. Çox qədimdir. Amma o toplumun obaları olan kəndlər, onlar, məsələn, deyək ki, yerli dəyişə bilənlərdir. Məsələn, deyək ki, müxtəlif tayfalar yaşayış şəraitində nasıl olaraq yerlərini tarix boyunda tədricən dəyişə bilirlər. Əhali bir hissədən o bir hissəyə zor və yaxud da xoş keçir. Ona görə də Kosovlar kəndini kənd şəkilində yaxud da oba şəkilində tarixini demək çətin deyil. Lakin Kosovlar eli, yenə də deyirəm, olduqca o çox qədimdən gələn şeydir. Min illərlə onun yaşı vardır. Bizim Gürcüstanda Ablah rayonundakı Kosovlar kəndi özü tamamilə xam bir yerdə yaranmayıb. O, əvvəl qədim bir yaşayış yerinin deməli, xarabalıqları üzərində əmələ gəlmişdir. Orada Məmişin bulağı deyilən bir bulaq vardır, olmuşdur. Həmin bulağın ətrafında Qara Məmməd deyilən deməli, bir nəfər orada yurt salmışdır. İndi də həmən Məmişin bulağının ətrafında Qara Məmmədinin çəpəri deyilən yer vardır. O, ümumiyyətlə, bütün kəndlər bir bulağın başından əmələ gəlir. Bulağa yaxın olan hissədə Qara Məmmədin yurdundan, ağacanların yurdundan və sonra o bulağa yaxın dərənin qarşında, Xıran çayının dərəsinin qarşında deməli, qayfurlar, qocalar, sonra qaraqaşlılar, sonra qacarlar, sonra anazarlar, budaqlılar, musalar və s. tayfalar yerləşmişlər. Bunlardan sonra isə deməli, səfərlər və başqa kiçik tayfalar buraya qoşulmuşlar. Bunların böyük əksəriyyəti Kosovlar tayfaları olsalar da, Kosovlar kəndində Kosovlar tayfası olmayan tayfalar da vardır. Oğuzlar da vardır, başqa tayfalar da vardır. Bu bulaq tədricən deməli, azalmış, suyu azalmış və əhali o zaman daha qədim bir bulaq olan indiki dərədə olan bulağıdan istifadə etməyə başlamışlar. Həmin o qədim bulaq və eyni zamanda Məmişin bulağı deyilən bulağın ətrafı qədim yaşayış məskəndir. Böyük bir orada şəhər olmuşdur. O şəhərin qəbristanlıqları, qalıqları, evlərin xarabalıqları indi də durur. Sonra, deyək ki, 30-cu illərdə deməli, Məşədi Vəli Təhməz müəllimin atası həmin bulağı deməli, təzədən bərpa etdirmişdir. Məşədi Vəlinin haqqında xahiş edirəm məlumat verəsiniz ki, Məşədi Vəlinin
Yani bir imamlı bir insan kimi de biz tanıyırıq. Şey, o din əhli oldu, məşədi oldu. Ətrafında kimləri o cəlb edə bildi, kənddə Quran dərsi keçdi və ən sonunda da şəhid oldu. Yəni bizim bugün bizim xəbərimiz yoxdur ki, belə bir şəhidimiz var. Çünki ustalıqda onu öldürdülər, o dindən, imandan uzaqlaşmadı və hətta onun, belə deyək ki, onun orada dəfn etdilər, vermədilər xalqa. Yəni bu harada xahiş edirəm, bu Məşəd Vəli haqqında. Mənim bildiyim qədər Məşəd Vəli Məşəd şəhərində olmuş, xırda ticarətlə məşğul olmuş, öz zamanəsinə görə qabaqçıl düşüncəli bir ziyalı olmuşdur. O, Məşədi Rıza və Məşədi Alı ilə birlikdə, Məşədi Alı Budaqlıdandır, Məşədi Rıza isə Qayıboflardan. Bunlarla birlikdə Məşəddə gedərdilər və oradan müəyyən deməli, məhsulları ticarəti ilə məşğul olardılar. O, həmin Məşədə gedib gəldikcə dinlə məşğul olmuş, yaxından məşğul olmuş və bizim kənddə məscid tikdirmək məsələsinə deməli, rəhbərliyə etmiş. O, məscidin tikintisində Məşədi Alı və Məşədi Rızada iştirak etmiş və müəyyən vəsait qoymuşlar. O, deməli, burada bir mədrəsə, kiçik mədrəsə açmış. Həmin mədrəsədə, məsələn, Orcuq Söyünqulu məsələn, oxuyubdur. Sonra həmin Söyünqulu müəllim Qızılacında Nərman Nərmanovla, Zahid Xəlilov, akademik Zahid Xəlilovla birlikdə müəllimlik etmişdir. Sonra müxtəlif, deyək ki, həyat yoldaşı Leyli xanım da onun deməli təsiri ilə Quranı öyrənmişdir. Bir çox adamlar deməli o zaman Məşəd Vəlinin rəhbərliyi və təsiri ilə Şərqin bir sıra elmlərinə deməli yiyələnmişlər. O ki qaldı onun şəhid olması aydın məsələdir. Sovet hökuməti, bolşevik düşüncəsi və bir sıra başqa səbəblər onu da deməli şəhid etdi. Bəs siz bizim kənddə qonaq kimi o köçüb gələn bəyə söhbət oldu, tayfalar da gəlmişdi. Qaraseyid bizim kənddə təşrif buyurun. Bizim kənddə də onun qəbri də var. O haqda hansısa məlumatınız var mı? Seyid İsmail deyilən adam, onun haqqında mənim məlumatım çox azdır. Halda onun Seyid Anam onu deyərdi ki, Seyid İsmail'in qəbri də bəllidir, qəbristanətdə vardır. Amma onun mənşəyi haradan gəlməsi haqqında mənim elə məlumatım yoxdur. Bir də bu sizin uğurlarınızda gördüyünüz yazılarda, bu kənddə uşaq vaxtından yadınızda qalan, qanınıza oxuman məsələlərdən yəni istifadə edirsiniz. Nəyi xatirənizdə də ən çox bu torpaqda uşaq vaxtı? Mən 5 yaşımda sol gözümdən bir zərbə almışam, kiçik bir çubuq dəyibdir və onlar o mənim həyatımda çox kəskin dönüş etmişdir. O dövrdə mən evə qapanmışam və heç bir uşaqlarla deməli gəzmirdim, tanırdım. Ona görə mənim əsas məşğuliyyətim şeir oxumaq, Səməd Vurğunun əsərlərini əzbərdən öyrənmişdim. Aşıq Ələsgərdən, Molla Cumadan, Xəstə Qasımdan. Yəni o dövr aşıqlarının oxuduğu mahnıları əzbər öyrənmişdim. Və o mənim həyatımda çox mühüm rol oynamışdı. Və ondan sonra da kəndimizin təbiəti, yaylaqlarımızın gözəlliyi, bütün bunlar... Yaylaqda dediniz, bizim yaylaq hansını qəbul edirik biz yaylaq kimi? Kösalar yaylaq hansıdır? Kösalar yaylağı bizim deməli mənim ana babam Alı kişinin dediyinə görə Kösalar yaylağı Səhən Dükan deyilən bir yer var. Ondan xeyli aşağıda
Çomdaş. Çomdaş. Yoksa Çomdaş. Yok. Çomdaş ulağı deyilen yer ki var, o bizim yaylağın üst sərhəddidir. Aşağı sərhəddi Gür bulaq deyilen o hissedir. Lakin bizim cemaat o kızıl pula aldığı həmin torpağın yuxarı sərhəddindən yuxarını istifadə etmişdir. Yani biz deyə bilərim Çomdaş da bizimdir, Sənəkçandır bizim. Deməli, biz Çomdaşdan başlayaraq bütün Sənəkçanı yerləmişik. Yani hər ikisi bizim. Hər ikisi bizim. Hər ikisi bizim. Sonra mən gəlindim başqa xatirələrinizi kənd haqqında, uşaqlıqda, bax, bu müəllimlərlə bağlı. Yəqin müəllimlərə qarşı bir şeyiniz var. Biz sizi şair kimi də tanıyırıq, elmə sənətdən başqa. Son haqqında gözəl bir şeyiniz də var, özünüzü ilk dəfə siz vurmuşsunuz. Bax, bunu eşitmək istəyərdik. Mən əlbəttə şair kimi deyə bilmərəm ki, yaxşı şairim. Mənim əsas işim elmi işdir. Amma hərdən bir ürəyim dolanda dediyim sözlər də vardır. Onlardan biri, əgər mümkünsə mən deyim. Mən çox xoşum. Həsən məlum, şeyinizi işləyik. Nə müddətin həsrəti var sinəmdə. Məndən olsa, bulaq bu gecə gedərdim. Yapışardım istəyimlərindən, uşaq kimi qaça-qaça gedərdim. Oğurlanır işin gücünü gözündən, qurtarardım bu səs köyün üzündən. O yolların döngəsindən, düzündən tərəddüdsüz keçə-keçə gedərdim. Bir kəlinə xəzəl adlı qən düşən, borçalıda mənsizləşib göymüşə, göy qaya, dəlik daşa, ağ düşə, dilimdə söz seçə-seçə gedərdim. Cürətlənib ağ maşını o gün mən, istəyərdim laf dədəmin özündən, dayı deyən balaların gözündən, sevgi şnuru içə-içə gedərdim. Gəzdirməyə meşəsində dar daşın, o uşaq aparardım bir maşın. Yol üzünü Vagif kimi qardaşın, turallı buca-buca gedərdim. Qönçə qaldı bir dirəyim ötən yay. Bəsləmişdim sinəm üstə 9 ay. Gözəl Bakı, qınamasın məni qoy. Köçələrə uça-uça gedərdim. Uça-uça, qaça-qaça gedərdim. Vətən ayrı şey. Vətən təkcə xalq deyil, vətən təkcə ana deyil, vətən həm də cığırdır, həm də daşdır, yoldur, izdir. Nə vaxt bu yaşımda hələ, nə vaxt mən kəndə gedirəmsə, 40 il, 50 il bundan əvvəlki bütün xatirələrim yada düşür və mən o illərə qayıdaraq daxilimdə çox böyük qüvvələr oyandığını hiss edirəm. Siz bir gözəl bir mənzərəli yerdə böyüksünüz, qayalar üstündə. Elə qaşa gözümü açıb, gözünü yumamış elə bir xram çayını görürdünüz. Bu təbiətin mənzərəni görürdünüz. Və buradan bir anlığa, bu pəncərədən baxanda bir anlığa yenə təsəvvür edə bilirsən mi? O günlərə getirmişsən mi? Çox gözəl bir sualdır. Təsəvvür edin ki, biz gözümüzü açanda ucalıqdan enişliyə baxmışıq. Yəni zirvələrdə böyümüşük biz. Zirvənin nə demək olduğunu çox gözəl bilirik. Və o zirvənin həm məsuliyyəti var, həm də onun ətrafa, bütün hər yerə baxmaq genişliyi vardır. İndi də Bakı şəhərində mən elə bir mənzildə yaşayıram ki, oradan xeyli böyük məsafələr görünür və kəndimizi xatırladır. Günəşli yüksəkdir. Və oradan ətraf çox gözəl görünür. Baham,
İsa müəllim, mən istəyərdim o vaxt kənddə gördüyünüz sizin vaxtlarda o pəhlivanlardan, kəndin o qəhrəman insanlarından, hansı ki o sücayətlər vardı. Bu biraz bu keçmişə qaydaq. Biraz qaydaq bu biraz tarixə, 18-ci ilə bu hansı ki ermənilər bizim kəndə basqın eləmək istədilər. Bu tarixi biz bilmək istəyirik ki, bu həqiqətdirmi? Həqiqətdirmi ki, kilsənin yanından birbaşa dağdağanı yana atda gedəni vurdular. Bu fantaziyadır mı? Onu kim bu işi gördü? Nə tər oldu bu hadisə sizin bilinə işləyir? Mənim bildiyim qədər Borçalıda bütün ətraf kəndlər bizim cəmaatın gücünə bələd idi. Bizim cəmaat olduqca qoldan qüvvətli, kürəkli, dizdən qüvvətli bir insanlar idi. Çox güman ki, bu kəndin suyu ilə bağlı idi. Bizim kənddə ətraf kəndləri də ilə müqayisədə çox güclü adamlar, yaxşı güləşçilər olubdur. Və hətta Marneulidən Tetriska, Ağbulağa çəkilən yolda orada güləş yarışları keçirilib bizim kənddən deməli Anazar Smeyl orada çox yaxşı güləşir. Fətullah adında bir adam olub, o çox gözəl güləşən olubdur. Budaqlı Şərif gözəl güləşçi olubdur. Onlarla belə adamların adını çəkilir. Biraz olur. Gənclərdən danışın, biraz ondan sonra sizin yaşlılarınızdan bax belə. Demək, bizim gənclər, yaşlılarımız... Gənc demək olmaz, bugün onlar artıq aksaqlar. Bax, bunları bizim üçün bugün onları aksatmaz bir qocalı, bunları o adamları da tanımaq istəyirik. Bunların deməli içərisində əsasən mən elmlə məşğul olanların adını çəkmək istərdim. Çünki artıq bizim nəsil o elmə meyilli nəsil idi. Məsələn, deyək ki, bizdən əvvəl Qacarov Murtuz müəllim elmə gəlmişdi. Onun arxasınca... Üzür istəyirəm, gəldi Murtuz müəllim. Murtuz müəllim hansı uğurlar qazandı? Onun dünyada tanınması, bu dərəcə çatması da bu ətraflı bu haqqdadan sonra. Murtuz müəllim deməli əsasən texniki kibernetika sahəsində, yəni idarə olunan raketlər məsələləri ilə məşğul idi. O çünki artilleriya üzrə mütəxəssis idi, hərbi müharibədə də iştirak eləmişdi. Və o deməli Tiflisdə işləyirdi, sonra Bakıya gəldi. Azərbaycan indiki texniki universitetin prorektor vəzifəsinə çatdı və əməkdar elm xadimi oldu. Sonra, ondan sonra Bərxan müəllim gəlirdi. Murtuz müəllim hansı nəsildən idi? Murtuz müəllim Qacarlardan idi. Qacarlardan idi. Musalar nəslindən Bərxan Musayev, deməli, Murtuz müəllimdən sonra kibernetika ilə məşğul oldu və o iqtisadi kibernetikanın təməlini qoydu Azərbaycanda. Deməli, bu yaxın illərdə isə Türk Araşdırmaçıları Akademiyasının deməli, akademiki seçildi, onun qızıl medalına layiq görüldü. İnstitutu hansı vəzifələrdə çalışır? Bərxan müəllimin institutu çox ömür boyu yüksək vəzifələrdə işləmişdir, çalışmışdır. Deməli, kafedra müdürlüyündən başlayaraq dekan vəzifəsi, prorektor, rektorun müşaviri, bu vəzifələrdə çalışmışdır. İndi artıq təqaüddədir. Çox gözəl. İnşallah səhhəti ilə onunla görüşərik. Sonra Qasım müəllim, Məmmədov Qasım müəllim, sonra Qocayev Məhəmməd müəllim, Rus dili ədəbiyyatı üzrə, Rus dili institutunda da kafedra müdürüdür, professordur. Çox istedadlı alimdir. Onun Dostoyevski'nin yaradıcılığına bağlı, müasir Rus ədəbiyyatı ilə bağlı çox fundamental əsərləri vardır. Sonra Mahal müəllim Qacarov, Qacarlılardan Rus dili institutunda tarix müəllimi işləyir. Onun qardaşı Vilayət müəllim
dünyasını değişmiş, Allah rahmet eylesin. Sonra Aslanov Aslan, o da dünyasını değişmiş. Bizim istatistika kafedrasında, Dasent Üniversitesi'nde işliyordu. Sonra Karagoşov Elhan Mellim, fizika elmer namzadiydi. Sonra Kacarov Rahmiz, fizika riyazet elmer namzadidir. İndi Teknik Üniversitesi'nin mellimidir. Sonra Berhan Mellim'in oğlu Samir Musayev, fizika üzere elmer namzadidir. Kızı Sevinç Musayeva, iktisadiyat üzere doktor profesördür, elmer doktoru profesördür. Yani adları yanından çıkan adamlar da var. Bizim kentte çok sayılı, yani bizim nesil, bizimle yaşıyor ve biraz da sonraki nesil elime çok meyil gösterdi ve elimde çok büyük uğurlar kazandı. Çok güzel. Ben sizi kentte görürüm ve bazı köşelerden olan insanları illerle, uzun illerle kente gelmiyorlar. Onlar öyle bir kentten küsürler. Ve bu insanlara ne diyoruz? Ve o insanlar da elimi derece dağıldılar, geldiler. Ben bilirim kalplerinde köşeler mehabbet ölmüyor. Neye görese de onları kentte 10 illerle, 20 illerle, 30 illerle görmüyoruz. Bak bu nedir? Ne soyuluktu? Bu kırmızı körpümüzü ayırdı bunlardan. Ne ayırdı bizi bunlardan, bu insanlardan? Ne küsürler bizi? Benimle gelir ki bu insanın daxil işidir. İnsanın içinde vatan sevgisi varsa, yurt sevgisi varsa... Ama biz biliriz ki o insanlar həmişə qəlbində köşələr var. Görünür o dərəcədə deyil. Çünki vatan elə təkcə gedib köşələri başdan ayağa gəzib gəlməklə deyil. Köşələr Bakıda da var. Bakıda da məclislər olur. 150-dən çox ailə yaşayır Bakıda köşələrdən. O məclislərdə də iştirak etmir. Buna da kırmızı körpü mani olmuş ki. Demeli insanın içinde var bir körpü, o körpüden geçmek istemir. Bu çok təəssüf edici, çok məni narahat eden bir işdir. Çünkü insan vətənde daha rahat olur. Vətən insanı təmizləyir. Vətən, bayağı dedim, vətən təkcə İnsanlardan ibaret değil ama insansız da vətən yoxdur. Bir anlığa təsəvvür edin ki, bizim qohum əqrəbalarımızı kənddən çıxartsınlar, biz o kənddə hansı vətəndən danışa bilər? Onlar, yani insan da, o məkan da, o bulaq da, o torpaq da, o daş, çığır və s. o çay, o bağ, hamısı birlikdə vətəndir. Onların hər hansı birini götürsən, vətən yarımçıqdır. Ürəyinizdən başqa nə keçirin, nə tövsiyələriniz var, fikriniz nədir, gələcək planlarınız? Ürəyimdən keçən odur ki, mən çox arzu edirəm ki, bizim millətimiz, xalqımız əmin amanlıqda yaşasın. Borçalıda, Gürcüstanda yaşayan cəmatımız yaxşı yaşasın. Vətəni, torpağı, yurdu bıraxmasın, dağılmasınlar. Mən istəyirəm ki, bizim gələcək nəsillərimiz əsillərini, valideynlərinin yurdunu, yuvasını unutmasınlar. Harada olmasından asıl olmayaraq, vətənə qayıdıb, vətənin yurdu, kəndi tanısınlar, tapsınlar. Çünki biz Köçələr cəmaatının bir qismi də Ukraynada yerləşir, bir qismi Rusiyada yerləşir. Orada yaşayırlar, orada məskunlaşıblar. Amma onların evlatları get-gedə köçələri unuda bilərlər, yadırlaya bilərlər. Bax, bu iş məni çox narahat edir ki, o hələlik müvəqqəti olaraq ehtiyac ucundan dünyanın müxtəlif yerinə, müxtəlif ölkələrinə səpələnmiş bizim qohum əqrəbamız heç olmasa ürəyində o müqəddəs yurdumuzu, müqəddəs kəndimizi, müqəddəs elimizi yaşatsınlar, balalarına, evlatlarına ayrıca vətən dərsi desinlər, ayrıca yurt dərsi desinlər.
Oldu, size de uğurlar arzu ediyorum. Teşekkür ederim. Çok sağ olun müsaadeye göre. On sekizinci ilde bizim kendi Ermenilerin baskını hakkında söhbət var. Evet. Ki Ermenistan'dan Ermeniler geldi bizim Şemşir kendine dahil dediğimiz kendi ve onlar dedi ki biz Qarabağda Azerbaycan Ermeni muharibesi var, orada ölümler var falan. Biz de gidelim orada hiç olmasa yakında olan Azerbaycanlıları bir kan tutağı onları öldürürken dünyanın her yerinde terör edelim. Ve bu minvalla Ermeniler küsurlar kendine gelir. Ve o tarih hakkında ne bilirsiniz? Karşı edelim onları. Benim atamla babamla eşittiğim məlumat belədir ki, 3 nəfər atlı kəndə gəlir, əllərində kağız olur, güya bunlar hükumət adamlarıdır və bunlar bu kənddə, yəni Kösalarda iclas keçirmək istəyirlər. Bunlar kəndin arasına gedərkən Musalar nəslindən olan Ramazan kişiyə rastlaşırlar. Ramazan kişidən soruşurlar ki, Rusça bilirsən mi? Deyir, yox. Ermənicə bilirsən mi? Yox. Gürcücə bilirsən mi? Yox. Bunlar başlayırlar Azərbaycan dilində Ramazana deyirlər ki, cəmaatı xəbər eləyin ki, iclas keçirəcək. Amma öz aralarında danışarkən, bu üç nəfər danışarkən Ermənicə bir-birinə deyir ki, elə yer olsun ki, cəmaat qaça bilməsin. Bunu Ramazan kişi başa düşür. Kəndin arasından yol boyu cəmaata xəbər eləyə gələrkən yolda özünün əmsi oğlu Qura Hasan'a dönüb deyir ki Qura Hasan kimlərdən idi? Qura Hasan Musalardandır. Deməli Ramazan kişinin əmsi oğludur. Qura Hasan necə tanınmışdı? Qura Hasan deməli alçaq boylu, qorxmaz, çox gözəl tüfəng atan bir insan idi. Onun qorxu deyilən, olduqca dəqiq nişan ala bilən adam idi. Kösalar kəndinin bayaq danışdıq ləhcəsi bana çox maraqlıdır ki, hansısa da ləhcədəmi, hansısa da xalqın özünə məxsus olan bir söz var ki, elə bir söz ola bilər ki, başqa bir kənddə o sözü işlədilməsindir. Məsələn, o sözlərdən belə bir söz var. Ödürsüz. Ama başka bak, hansı sözler var ki, bakırlar ki, bizim kendi sırf bize aid olan, bir de tarih yakın olan ki bizim kentte işte. Var öyle bir sözler var ki, her kendin özüne nasıl mezar olur ki, çok kadından kalan sözler işlediler, unutmurlar. Bu cümleden bizim Kösalarda da çoktan köhnü sözler var ki, indişlenme. Mesela o sözlerden biri elə hödürsüz sözüdür. O yani terbiyesiz mənasında, kanacaksız mənasında işlenen sözdür. Ama çok maraqlıdır ki, hödürsüz sözü var, hödür sözü yoktur. Yani eğer hödürsüz, kanacaksız demekse de hödür de kanacak demek olmalıdır. Ben bu söz nedir? Durdu. Yani bu da böyle bir tercihci bir söz. Deməli, dıldı Rusça dılda sözündendi. Onu müharibə iştirakçısı olan Yusuf Ali Musayev kətdə işlətmişdi, ama yetim mənasında işlətmişdi. Ve onun dilindən de yetim, kasıb, fağır adama dıldı sözünü işlədiblər. Qıda sözü var. Hatta kətdə bizim qonşu var, Hacin dayı, Allah canını sağ eləsin, bir hürmətim var. Hamı qıda deyil. Qıda qardaşa deyirlər. Bəli. Qıda, ha qıda, ha qıda. Bak bu qıda nə təhlük, bu bizim kəndə aiddir. Bəli, bu qıda sözü Borçalıda heç bir kənddə yoxdur. Mən bilən, heç Azərbaycanda da bu qıda sözü yoxdur. Bu, böyük qardaşa, böyük qardaşa müraciət ifadə edir. Ha qıda, yəni ki, Özbəylərdə əkəv olan kimi, bəzi kəndlərdə ağa, lələ,
bak bu mənaya uyğun olan sözdür. Böyük qardaşa deyilən sözdür. Bəs noyraqsız nə? Noyraqsız sözünün Azərbaycan variantı növraqsız sözü də vardır. Yəni bir qaydaya uyğun gəlməyən, ədətə uyğun gəlməyən, bir ölçüyə uyğun gəlməyən mənasındadır. Yəni ki, belə bir nataraz mənasında olan bir sözdür. Qarsanba? Qarsanba da noyraqsıza uyğundur, amma qarsanbalıqda bir qəhrəmanlıq var. Yəni qorxmazlıq var. O qarşıda olan təhlükəni saymazlıq var. Ki, məsələ deyir ki, bu adam böyük bir öküzə doğru gedir. Boğayla güləşməlidir, deyir, çox qarsanba adamdır. Bunu ümumiyyətlə vecinə döyür, heç baxma mənasında. Həmşəyə? Həmşəyə tərbiyə mənasındadır. Deyir ki, məsələn, avala uşağına təmşəyə versən, bu işi belə eləməsin. Yəni, uşağına tərbiyə verir, uşağına qanacaq ölkət ki, filan məsələdə səhvə yol verməsin. Sırı kösələrə aid bir söz var. Sana bir kösələr dur, asılara özünə gələnməzsən. Bu haradan gəlir? O da kösələrin döyüşü ilə bağlıdır, kəllə atmaqla bağlıdır. Ağır. Elə bir kişi olub mu, elə bir insan olub mu, yoxsa nəsə də bu məlumatımız var, mən bilmirdim. Başqa yerdə işitdim. Və hər yerdə də deyilərmiş kösələr toplasın. O var, gelişdir, amma deyib ki, dəqiq bir adamın adı ilə bağlıdır. Çox güman ki, kösələr toplasın, kösələr adı çox adam vurub. Vurmaq bacarım. Kösələr damlulu, meyvədir. Bəli. Niyə bu kösələr damludur? Bayaq biz söhbətimizdə mən dedim ki, bizim kəndin, kösələrin indi yerləşdiyi yer qədim Alban şəhərinin üzərində, Qarakənd deyilən bir yaşayış məskəninin üzərində yerləşir. O yaşayış məskəninin gözəl bağları olubdur. İndi o bağların xarabalıqları qalır, şəhərin xarabalıqları qalır, qəbristanlıqların xarabalıqları vardır. Və onların o bağlarından bağlarında çox gözəl meyvələr yetişərdi. Kösələrin həmən o ərazidəki təbiətinlə, suyu ilə, günəşi ilə və s. ilə bağlı olaraq meyvələri, kətəsəbbat məhsulları, ağartı məhsulları, qatıqı, südü, qaymağı olduqca daddə olur. Ətraf kəndlər, xüsusən Ağbulaq rayonunda, Ağbulağın bazarında kösələrdən gələn meyvə, sonra ağartı məhsulları, kənd təsərrüfat məhsulları çox həvəslə, Kösələr xalçası. Nədir bu kösələr xalçası? Xalçası. Nardan gəldi və bu kəndi məşhur edən onun xalçası idi. Bəli. Kösələrin, deməli, fəaliyyət sahələrindən biri, o ərazi elə idi ki, orada dəmiyə yeri idi, əkinçilik o qədər də inkişaf eləmirdi. Orada hələ Sovet hökuməti kolxoz qura bilməmişdi. Ona görə orada artel yaratmaq, xalçaçılıq arteli yaratmaq fikrinə gəldilər və Məmişov, Bərgah Aloğlu, Tiflisdən deməli, xalça dəzgahları, xana deyilir ona, xanaları gətirərək artel açdı və Tiflisdən gətirilən keşnilərlə xalça toxumağa başlandı. Orada kilsə keşnisi var idi, göl keşnisi var idi. Kösələr sözündür, yox tərəkəmə sözündür. Xanın sözü xına, o deyəndə xana dedikdə o ev deməkdir. Amma mənə elə gəlir ki, o xana yox, hanadır. Hana. Bu isə ümumi Azərbaycan sözüdür, ümumi Türk sözüdür. Təkcə o kösələrin dilində deyil. Orada xanada məsələn varəngələn var, küjü var, əriş var, arğaç var, hilmə var. Sonra deyək ki, xalçanın yerəni var. Xalçanın kökü hara gedir? Xalça çox qədim türk sənətlərindən biridir. Qədim türklər deməli, həm dəmirçiliklə məşğul olublar, həm də xalçaçılıqla. Xalça qədim padişahların başqa padişahlara, başqa ölkələrin dövlət başçılarına göndərdikləri, səfir vasitəsilə göndərdikləri məktublar olubdur. Həmən xalçalarda, qədim xalçalarda, deməli, bu ölkənin başçısı səfir göndərdiyi ölkənin başçısına öz ölkəsi barədə məlumat verirdi ki, bu ölkənin
boyu neçə günlüktür? Bunun kuruluşunda neler vardır? Nerede koşunu vardır? Nerede şehir vardır? Əhali ne işle məşğuldur? Bu qədim xalçalardaki rəmzlər, işarələr indi naxış kimi qalır. Kösalar xalçası neyle fərqlənir? Kösalar xalçası dediğim kimi əsasən artel vaxtında gürcü şəhərdə Tiflisdən gələn gürcü keşinlərini toxuyurlar. Lakin artel dağlarından sonra kösalar xalçası deməli həndəsi ornamentli xalçalar idi. Orada nəbati naxışlar az idi. Yəni ki, bu xalçalarda bitki, yarpaq şəkili, gül şəkili filanı az idi. Ən çoxu həndəsi o naxışlar idi. Xoruz şəkili var idi deyək ki, sonra deyək ki, xaç şəkilləri var idi. Sonra nə deyirlər ona? Sərmik şəkilləri var idi. Aydın. Söhbətimizdə danışdı ki, xalçaçılıq Türkdən gəldi və eyni zamanda dəmirçilik sənətinə də toxundu. Siz dəmirçi Kərim babanın evində doğulmusunuz. Evdə böyüksünüz. Yəqin ki, bu dəmirçilik elə belə deyildi və dəmirdən də nəyisə də Kərim baba düzəldirdi. O onun atasından mı gəlmişdi, babasından mı gəlmişdi? Yoxsa o kimdən mi səbəb yaşamışdı? Türklər dəmirçilik sənətini dünyaya bəxş edən Türk milləti olub. Qədim bunlardan belə dəmirlə, mislə, turçla məşğul olur. Lakin bizim Kösalarda dəmirçilik sənətinin ilk dəfə Qacar qulunun oğlu İskəndər məşğul olub. O, qonşu Bolis rayonunda Lüksemburq kəndində, almanların yaşadığı Lüksemburq kəndində bir almandan öyrənib o sənəti. Və bizim kətdə kolxozda dəmirçi işləyib, kolxozun arabalarını təmir edib, kolxozun atını, öküzünü nallamaq məsələ. Mənim atam da onun yanında şagird olub və dəmirçilik sənətini İskəndər kişidən öyrəndi. İskəndər kişi çox güclü və olduqca yaxşı bir dəmirçi idi, yaxşı bir usta idi. Hətta o, Xarançay üzərindən asma körpünün də müəllifidir. Asma körpünü o düzəltmişdi, deməli. Çayın üzərindən bir tərəfi qoz ağacına bağlanmışdı, o biri tərəfi isə daşa bağlanıb quyuya salmışdı. Kösala kəndində bizim unutduğumuz, bilmədiyimiz başqa hansı sənətlər olur? Hansı sənət xalqlaşar? Kösalarda sənətlər çox olubdur. Əsasən heyvandarlıqla məşğul olublar, qoyunçuluqla məşğul olublar, əkinçilik, balçılıq, arıçılıqla məşğul olublar. Sözünüzü balına kəsin. Deməli, qoyunçuluq məsələsində bizim saxladığımız heyvanların ətinin dadında başqa yerlərdə fərq var mı? Var, bizim... Buna fərq edə bilərik mi? Bəli, bizim torpağın kəndin ətrafında, otlaqlarda, o cümlədən yaylaqlarda, o üz deyilən yaylaq var. O yaylaqlarda bəslənmiş heyvanların əti son dərəcə dadlı olur. Yeri gəlmişkən sizə bir məsələni də deyim. Qoyunçuluqla bağlı bir xəstəlik var. Deməli, gənə xəstəliyi var. O xəstəliyi sağaltmaq üçün bizim kənddə sənin də baban düşür. Budaqlı Məhəmməd kişi var idi. Mamutu Məhəmməd deyərdilər. Gənəçi Məhəmməd idi. Bax, o deməli, onun xüsusi elə bir sizi kimi bir istedadı var idi ki, onun sözünlə, hərəkətinlə o həşərətlər qırılırdı. Bu nə idi? Bu enerji yəqin idi, ya bu dua buyurdu. Bunun sırrı nə idi? Onun deməli, Mamutu Məhəmməd mənim babamın maması oğlu idi. Onların söhbətlərini mən çox eşitmişəm. Deməli, bu anadan olanda körpə vaxtı 7 gənənin qanından qatılmış yağın mayalandırılıbdır. Deməli, bioloji mübarizə üsuluymuş. O zaman türklərdə deməli, öz heyvanlarını, qoyun quzularını, tövlələrini belə həşəratlardan qorumaqdan ötürü belə üsullardan, bioloji mübarizə üsullarından istifadə edirlərmiş. Başqa kənddə kimləri gördünüz? Sınıqçı mı? Sonra başqa Türkiyə çağıra kimlərsə də rastlaşdınız? Mən
Belə özüm görmədim, amma Rustam kişi var idi Qocalarda. Sədrəddin kişinin atası, Hüt Rustam deyərdilər. O kişi Türkə çarağını çox gözəl bilirdi və ondan deməli, özünün qardaşı oldu mən bilən Noruz kişi var idi. Noruz deməli, kişi bilirdi. Sonra mənim Müsəmbər xalam o kişi bilirdi. Sonra mənim anamın maması Leyli maması Maşadı Vəlinin arvadı o bilirdi. Yəni bunlar o Rustam kişinin bildiyi o Türkə çarağını çox gözəl. Hətta mənim anamın boğazında zoba mənə gəlmişdi. Zob. O Noruz kişi neştərlə onu deməli əməliyyat elədi. Anam zobdan xilas oldu. Baxın, kənd şəraitində indi heç hər əmələm deməli xəstəxanalar qoşulur. Sizin qoşulurda yaşayan mənim babam Saylan, anamın əmsi. Yolçu kişi də eyradi belə bir bacarıq hiss edirdiniz ki? Yol, tamamilə mən deyim sizə, yolçunun deməli elə qabiliyyətləri var ki, bugün də heyrət doğur. Yolçu sən deməli ana-babandır, anamın əmsidir. Onun deməli özünə məxsus həyat şəraiti, həyat tərzi vardır. O deməli yəni o bayaq qarsanba dediyim söz ona çox uyğun gəlir. Çox qorxmaz, heç nədən çəkinməyən, hər şeyə risk edən bir adamdır. Özü də mühəndis düşüncəli adamdır. Onun ustadır, hər iş gəlir əlindən. Arı saxlayır. O arı ilə, balla, sonra o qaramun, bəramunla özünü müalicə edir. Uzun illərdir ki, onun ayağında qangrena təhlükəsi olmasın. O adam deməli, o çox çətin bir xəstəlik və mübarizə apara bilir. Bu gün də səsini yaşa haqlayıb. Kəndin ortasına gedir, gəlir. Bəli, gedir, gəlir və ona həmən qangrena heç deyə bilmir. Bu nəvələriniz də səmə? Tanış elini görüm, kimin uşaqlarıdır, oğlum? Bu Vəfa mənim kızımdır. Adı nədir? Vəfa. Allah xoşbəxt eləsin. Əli Muraddır, Vəfanın böyük oğludur. Mən ona Aylə Məryəm deyirəm, çünki Aylə birlikdə doğurdu dünyaya. Gennadi, Rüsalın sinif yoldaşıdır, qonşumuz indi Moskvada yaşayır. Bizim evdə böyük. Rüsal mənim böyük oğludur. Şuşana xanımda qacarlıq Allah hər kişinin qızıdır. Mən həyat yoldaşımdır. Allah xoşbəxt eləsin. Sağ olun.